Hər vaxt xeyir olsun izləyicilərimiz. Bugün Masazlıda gözəl bir yerdə yerləşən 2 mərtəbəli 4 otaqlı evimiz satışa çıxıb. Onu sizə çəkib təqdim edirəm. Gördüyünüz kimi bu evimizin üz görünüşüdür. Bir daha dediyim kimi 4 otaqdan ibarətdir. 2 mərtəbədir. Qoşaq kubik, başının kəməri hamısı da qaydasındadır. Paketdə qubçası var. Əsas prospektdən də 400 metr məsafəsi var. Gördüyün iki tərəfli yolu var. Sağdan da getmək olur, soldan da yolu var. Gözəl bir ərazidə yerləşir. Bax bu cürünə şarüstü qapımız putdan olan adlı belə əl qapısı. Daxil oluq evimizin həyətinə. Evimiz sot yarında yerləşir. Sot yarından daha doğrusu biraz artıqdır. Artığı da var. Gördüyünüz kimi rahatçılıqla bir maşın, 2 maşın girən belə geniş həyəti var. Bu da gördüğünüz kimi evimizin üz görünüşü. Evimiz 7 daş, 6 daş kürsülüdür. Evimizin badbal hissəsidir, zizəm hissəsi. Evimizin yanına keçməyə belə bir geniş yerdə var. Mərkəzi kanalizasiya hamısı da qaydasındadır. Evimizdə bütün krugovoy həyəti də işıqlandırmadır. Kombi xəttləri hamısı da çəkilibdir. Bütün kameralar hamısı da qazı, su, ışığı hamısı qaydasındadır. Suyu da, qazı da, ışığı da. Həyətimizdə belə qıratda qoyulub. Daxil oluq evimizin içərisinə. Evimizin qiymətini də irəliləyən dəqiqələrdə deyəcəm. Evimizin içərisinə daxil olduqda belə bir geniş dəhlizi, dəhliz vasitəsindən də otaqlara bölünüb. Sağ tərəfimizdə, dəhlizimizin sağ tərəfində yerləşir belə bir geniş mətbəximiz. Mətbəximizin də pəncərəsi öz həyətinə baxır. Döşənmə mərmərdir, mərmər tabletli, istipoldur. Mətbəximiz də, hamam tualeti də istipoldan ibarətdir. Kollektiv sistemi. Bu isə evimizin belə geniş sanitar qoşağı. Dəhlizimizin sol tərəfində yerləşir belə bir geniş qonaq otağımız. Qonaq otağının da pəncərəsi öz həyətinə baxır. Pilləkənimiz də betondur, beton üstü də mərmər tameddəndir. Daxil oluq ikinci mərtəbəyə. İkinci mərtəbəyə daxil olduqda belə bir dəhlizi. Dəhlizimizin sol tərəfində ikinci mərtəbənin geniş sanitar qoşağı. Pilləkəndən qalxdıqda belə bir üzbəüz, pilləkəndən üzbəüz belə bir geniş yataq otağımız. Bu yataq otağımızın da pəncərəsi həyətinə baxır və eyvana da çıxışı. Bu da eyvanımız. Bu isə digər bir belə geniş yataq otağımız. Gördüyünüz kimi evlərimizdə böyük başı açıqdır. İşıqlandırmalı yaxşıdır. İşıqlı evdir. Bu da gördüyünüz kimi digər bir üçüncü yataq otağı. Üçüncü yataq otağından da eyvana çıxışımız. Addenli otaqların eyvanı var. Evimizin qiyməti sahibi tərəfindən 135 min manata deyilir. Real alıcılara endirim olacaq. Sağ olun, var olun. Kanala abunə olmağı unutmayın ki, yeni belə evlər çıxsa baxa biləsiniz.